Xoş gördüsünüz. Xırdalanda Ağ Parka tam yaxın məsafədə. İki otaqdan ibarət. Bax, belə bir həyəti də var. Qonaq otağımın həyətinə pəncərəsi də qoyulub. İki otaqlı evdir. Kürsülüdür. Gəlin, yataq otağını da göstərək. Qiymət də münasib qiymətdir. Burası evin yataq otağıdır. Hazırda mətbəxtini görürsünüz, mən də qiyməti sizə deyim. Qiymət 34 min manata təklif olunur. Evlə bağlı nə suallarınız varsa buyurub sən gedə bilərsiniz. Bax, bu da evin sonunda dediyim həyəti. İzlədiyiniz üçün təşəkkürlər.